Həftə ərzində çətin suallarımıza cavablandıranlar. Qafqaz Beynəlxalq Münasibətlər və Strategiya Araştırmalar Mərkəzinin rəhbəri Araz Aslanlı ilə müsahibədə iyun ayının 12-sində Türkiyə Böyük Millət Məclisinin seçkilərinin nəticələri, seçkilərdə qalib gələn Ədalət və İnkişaf Partiyasının seçimində sonrakı fəaliyyəti, qardaş ölkədəki demokratik seçki nümunəsinin regiona təsiri məsələləri müzakirə olunub. Vəkil Fuad Ağayevlə müsahibədə vətəndaşların mülkiyyət hüququ, Bakının Füzuli Şəmsi bədəlbəyli, Mirzagha Əliyev küçələrində aparılan söküntülər zamanı yol verilən qanun pozuntularından danışılıb. Məhkəmələrdə mülkiyyət hüququ pozulan vətəndaşlara qarşı qərəzli münasibətin yaratdığı problemlər müzakirə edildi. Gənçi siyasi məhbusları Müdafiə Komitəsinin koordinatoru Rəsul Cəfərovla müsahibədə aktiv siyasi fəaliyyətinə görə həbs olunan gənclərin müdafiəsi ilə bağlı görülən tədbirlərdən söz açılıb. Müdafiə Komitəsinin ABŞ prezidenti və Avropa Şurası Parlament Assambleyasına ünvanlanan müraciəti barədə məlumat verilib. Yapon izra katibinin müavinə Millət Fəqəli mübariz Qurbanlı ilə müsahibədə Azərbaycanın da ictimai-siyasi durum, iqtidar-müxalifət münasibətləri, müxalifətin keçirdiyi kütləvi aksiyalar, seçki qanunu, sərbəst toplaşmaq azadlığı məsələlərinə müxalifətin 19 iyun aksiyası ilə bağlı Yeni Azərbaycan Partiyasının mövqeyinə aydınluq gətirildi. Həbsdə olan gənc fəal Bəxtiyar Hacıyevin anası Solidə Məvlayeva ilə müsahibədə Lider televiziyasında oğluna qarşı aparılan qara PR kampaniyası, Bəxtiyarın keçdiyi ömr yolu, siyasi fəaliyyətinə görə saхта ittihamla həbs olunması kəsirlə məhkəmə proseslərindən danışılıb. Gəncin hüquqlarının müdafiəsində yerli və beynəlxalq hüquq müdafiəçilərinin fəaliyyətinə toxunulub.